Hər vaxtınız xeyirli olsun. 51 min manatdan belə bir həyətyan sahəsinə maşın daxil olan həyət evi çəkib təqdim eləyirəm. Yerdən 6 daş kürsü üzərinə inşa olunub. Mərtəbənin yekununda beton kəmər atılıb. 4 tərəfdən cüt kubiklə 40-ın 40-a təməl üzərinə inşa olunub. Toluna kimi atılıb. Masazırda yerləşir 6 nömrəli məktəbin yaxınlığı. Metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrlik həyətyan sahəyə bir maşın sərbəst şəkildə daxil ola bilir. Gəlin indi evin daxilinə sizi tanış eləyim. Evin daxili bu qaydadadır. Girişdən solda yerləşir belə bir qonaq otağı, kondisionerin, televiziyon xətti çəkilib. Hörmətli izləyicilər, kommunalların daim olduğu bir ərazidir. Qaz, su, işıq fasiləsizdir, mərkəzi kanalizasiya var. Metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrliyində yerləşir. Ətraf tamamilə yaşayışlı evlərdən ibarətdir. Bura evin mətbəx sahəsi, bura isə evin qonaq otağıdır. Qiymət 51 min manatda alıcılara endirim olunacaq. Ev və torpaq kupçalıdır, dövlət ipotekasına yararlıdır. Ətraflı məlumat üçün əlaqə saxlamağı unutmayın. Satışda hər büdcəyə uyğun evlərimiz var. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.